Salam, hər vaxtınız xeyirli olsun əziz tamaşaçılar. Bugünlərin ən aktual məsələsi ilə yenidən qarşınızdayıq. Bugünlərin ən aktual və birliyimizi tələb edən xalq olaraq birliyimizi nümayiş etdirəcəyimiz bir məsələyə. Həm yerlimiz jurnalist Fuad Abbasovun həbsi məsələsinə. Əslində, Fuadın həbsi çox qaranlıq məqamları, çox insanların üzündəki maskaları açdı və çılpaqlığı ilə göstərdi. Bir müğənnimizin Moskvada konsertinə gələcək qədər azərbaycanlı Fuad Abbasov həbs olunanda Moskvadakı səfirliyimiz önünə gəlsəydi, bəlkə də bu verilişdə başqa mövzudan danışacaqdım. Bəlkə də. Diasporumuzun Moskvadakı yaratmaz fəaliyyətini qoyaq bir kənara. Çünki ailəsi ermənilər tərəfindən idarə olunan bir insandan, özü də Fuadın özünün iddiasına görə onun həbsində əli olan birindən bu həmrəyliyi nümayiş etdirməsini ummaq sadə lövhə olardı. Bəs orada yaşayan 3 milyon azərbaycanlı sizlər niyə susursunuz? Belə bir söz var. Bu hamının başına gələ bilər. Bəli, bu hər birimizin başına gələ biləcək bir hadisədir və bugün sən həm vətənin üçün verdiyin dəstəyi səhər o sənin üçün verər. Böyük ittifaqlar məhz xırda birlikdən yaranır. Rusiyadan fərqli olaraq Azərbaycanda Rusiya səfirliyi önündə etiraz aksiyası keçirildi və Fuad Abbasova dəstək nümayiş etdirildi. Tək Fuada deyil, bütün Azərbaycan xalqına təhqirdir bu. Həmçində hüquqlarımızı qoruyan polislərə də təhqirdir. Hamıya təhqirdir. Я этот документ получил, прочитал. Я этот документ официально от вас передам сегодня нашему руководителю. Вчера вчера была предоставлена только фотография. Послушайте меня, пожалуйста. Вы пришли непонятно кто, непонятно что. Просто было... Во-первых, послушайте, каждый гражданин Азербайджана, я гражданин России, я от российского посольства. Завтра миллионы граждан могут здесь оказаться. Я говорю про... Это никто не остановит. Если вы хотите поймать, депортируйте человека, затем задерживайте его. Вот что за режим. Я еще раз понимаю. В России народ сам уже давно все понимает, что за режим сидит. Этиразлар ve Fuad'a destek bununla bitmedi. Günümüzün ən populyar və xalqa açıq olan etiraz və azad fikir nümayiş etdirəcək bir məkanı olan sosial şəbəkələrdə Fuad'a destek real həyatdan dəfələrlə çox oldu. Fuadın həbsində kimi erməni lobbisini, kimisi Azərbaycan diasporunun Moskva üzrə rəhbəri Ağdadaş Kərimovu, kimi Azərrosun rəhbəri Mehriban Sadıqovanı günahlandırdı. Bütün hallarda qazanan ermənilər oldu. Çünki bu sadaladıqlarımızın hər birinin ermənilərlə birbaşa əlaqəsi var. Başı aşağı əyilərək aparılan sifarişçinin arzusu ilə sındırıldı deyilən Fuad Abbasovun timsalında o gün bir xalq var idi. Azərbaycan xalqı, yəni bizlər. Amma Fuada dəstəyin başqa bir məqamı da var. Fuada qədər də ölkəmizdə həbsdə olan və şərti azadlıqda olan jurnalistlər mövcud idi və indi də mövcuddur. Fuadın haqsız saxlanılmasına Azərbaycan ictimaiyyətinin birgəlik sərgiləyən etiraz münasibəti nəyə görə onlara şamil edilmədi? Nəyə görə Fuadı dəstəkləyənlər onlara dəstək vermədi? Həmin şəxslərin də hüquqlarını müdafiə etməyə bir söz desəydiniz və ya cəhd etsəydiniz daha yerinə düşərdi. Məgər onların haqları pozulmayıb mı? Axı onlar da təqsirsiz yerə haqsızlıqla üzləşiblər. Necə ki, Fuad Abbasovun qoluna taxılan qandallar haqsız idi. Eləcə də Seymur Həzinin, Əfqan Muxtarlının həbsdə olmaları, Əziz Orucovun şərti azadlığa buraxılması haqsızlıq deyildimi? Saxta ittihamlarla, ən aşağılayıcı maddələrlə həbs olunan insanlara kənardan durub baxmaq bir cəmiyyət olaraq nə qədər düzgündür, nə qədər ədalətlidir? Elmar Hüseynovun, Rasim Əliyevin ölümünə ögey kimi baxmaq ədalətli idimi? Bəlkə də belə bir hal ilk dəfə baş verəndə və hər dəfə baş verəndə bir xalq olaraq birlik nümayiş etdirsəydik, haqqın tərəfində dursaydıq, indi Fuadı başı aşağı qolunda qandal aparan adamcıqlar xalqın zəhmindən, xalqın hiddətindən qorxub bu əməli etməzdilər. Qayıdaq Fuad Abbasovun məsələsinə, rəsmi qurumların susqunluğunu qurbağa gölünə atılmış daş məsələ ilə müqayisə etməyəsən, neynəyəsən? Vizual və virtual məkanlarda bütün bu qədər olaylardan sonra mediada gedən yazılar, Rusiya səfirliyinin önündə aksiya,
Küçələrə Fuadın şəkillərinin vurulub azad edilməsi istəyi, sosial şəbəkələrin Fuadla bağlı partlaması olsa da, hələ də Prezident aparatının ictimai-siyasi şöbəsi bu məsələyə münasibət bildirməyib. Çox maraqlıdır, niyə? Ölkə gündəmində olan bu boyda məsələ onların heç mi nəzərinə çatmayıb, yoxsa onlar üçün əhəmiyyətsizdir? Başları nəyə qarşıqdır ki, ölkədə bu boyda olan məsələyə biganə qalırlar? Media rəhbərlərinin özlərinin etiraf etdikləri kimi, onlarda gedən hər hansı yazı Prezident aparatında ictimai-siyasi şöbənin xoşuna gəlmədsə, buna görə zəng edirlər və həmin yazını sildirirlər. Bəs bu işlə kimlər məşğul olur? Deyin, bilin. Prezident Administrasiyası İctimai-Siyasi Məsələlər Şöbəsinin müdür müavini Vüqar Əliyev və Prezident Aparatının İctimai-Siyasi Şöbəsində sektor müdürü vəzifəsini tutan Cəmaləddin Quliyev. Bu özlüyündə mediaya basqındır və medianın azad fəaliyyətinə birbaşa müdaxilədir ki, bu da öz növbəsində medianı şikəst hala qoyub. Axı, niyə Prezident Administrasiyası İctimai-Siyasi Məsələlər Şöbəsinin müdür müavini Vüqar Əliyev və sektor müdürü vəzifəsini tutan Cəmaləddin Quliyev öz zamanlarını cəmiyyətə fayda verə biləcək bir məsələyə yox, saytlardan yazı sildirməyə sərf etməlidirlər. Yoxsa elə məhz bu səbəbdən Fuadın saxlanılmasına ölkədə baş verən bu boyda hadisəyə hər hansısa formada münasibət bildirilmir. Belə çıxır ki, həmin şəxslər üçün bunun ya əhəmiyyəti yoxdur, ya da başları başqa işə qarışıb deyə bundan xəbərləri belə olmayıb. İşini sifarişli yazı yazmağa və jurnalistlərin yazılarını sildirməyə sərf edən Vüqar Əliyevlə Cəmaləddin Quliyev faktiki olaraq ölkənin mənafeyi naminə hər hansısa faydalı iş görmürlər. Məmur öz iş zamanını xalqına yox, şəxsi mənafeyi naminə istifadə edirsə, hansı səmərəlikdən söhbət gedə bilər? Heç olmasa arada ölkə mediasının gündəmində olan informasiyalara da baxın və üzərinizə düşən işi də görün. Ən azından bu sizin vəzifə borcunuzdur. Cənablar, bəlkə nəhayət borcunuzu ödəyəsiniz.